Mən Muradov Füzuli Əkrəmoğlu, Qax rayonundan anadan olmuşam 1970-ci ildə. Vankuma çağırışından povestka gəlib, dekabrın ikisi 70-i döyüşə. Yun zavodundan, Sürət Hüseynovdan, oradan gecə ilə bizi Fingəyə aparıblar. Fingədə zamin eləmişik əskərləri. Bir deyək, Laçın doğanın Fingə kəndində. Laçın doğanın Fingə kəndində getmişik. Orada 15 günlük zamin eləmişik. Biz orada qaldıq, Fingədə olmuşuq. Nəsəl sonra orada atışmalar olub eləyib və arxaya çəkilmişik. Orada bir az müddət olandan sonra komandirimiz Qalib Məlim var idi Abdullah Laçın Polkunun 701-in. Qalib Abdullah, biz keçmişik sonra olan batalyonu. Olan vaxtı biraz vaxt olub döyüşdü. Sonra el oldu Qalib Məlim dedi ki, biz çəkilməliyik arxaya, vəziyyət budur. Şu gecə yarı oradan çıxıb, texnikalarımızı da götürüb, hər şey yığışlanıb. Arxaya doğru gəlib, Piçəniz kəndi var idi. Piçəniz deyirdim xəli. Ha. O kənddə dedik ki, bir abed eləyən deyə. Abed eləyib orada, bir saat zad oldu, gördük ki, ermənilər gəlik. Bir dənə Ural maşınıydı, tekaş idi onların. Bir de Uvaz idi. Nəsə burada atışmaya düşdük. Axşama kimi çəkdi atışmamız. Nəsə bunlar çəkildilər dala. Biz daşıya gələsi olduq. Daşıya gələndə Qalib müəllim özünün şoförünü göndərdi ki, getsin arxaya baxsın vəziyyət nədir deyə. Bu şoför edib, 2 kilometr, 3 kilometr gedər. Bir vaxt arxaya maşını tərqiyib. Uvazı. Gələr ki, biz komandir sağ tərəfdən, qabaqdan güllə atıldı. Patpresə deyibdi. Ki, belədir. Mən də qorxudan çəkib gəlmişəm sizin yanınıza. Düzü biz inanmadıq. Bir qədər qorxub bu gəlib. Nəsə gəlib, maşına çatanda görür həqiqətən də sağ tərəfdən komandiri vururlar da olar birinci. Bilə komandir varmı? Komandir amma arxada bizdən olub. Gördük həqiqətə elədir. Daha işte komandirimiz komanda verdi ki, dayanalım biraz istirahat deyilir. Gecenin yol gelmişik. İşte biraz orada istirahat deyilir. Akarsızda bunlar bizim karşımızda, bunlar bizi rizilermiş. Bizim de haberimiz yoktu. İşte Qalib müəllim dedi ki, bizim maşına ki, tankı zapraf geleyin diye. Sərf eləməyəmsə Vəldayıydı, Qaz 69'un şoförü. Sınaryalarda o maşındaydı. Nəsə bu maşına minib düzənə çıxmağı istəyəndə zapraf eləməyə tankımızı bunu vurdular. Maşın alışdı, yandı, da bir kişi də düzündürsə, heç xəbərim olmadı, necə olmadı, necə olub. Elə oradan hay-haray qopdu ki, sürdü, at sürdü, güllə də yağdırdılar, yağış kimi. Bizi tutdular gülləyə. Mən də təsir, bilmişəm, tankın üstündəyəm, düzənə çıxıyıq, zarfab qeyləm, köməyə. Elə ondaydı özüm, mən itirdim, da gülləni yağdırdılar, necə deyim, da qarşımızdadırlar, qarşısı, izləyilər bunlar. Mən tərsinə qaçası oldum, dala gedim də, gəldiyim yolu gedim də, bir dənə fikrimdə o hara gedəcəm, haranı tanıyam. Elə ondaydı Xəlil bir də mənə çağırdı ki, biz Füzuli çağırana, demək də gəl bir yana bələdçimiz var burada. Gəl bir yana, demək də, nəsə səsə qayıdıb gəldim, gecədir. Mənim 3-mü, 4-mü gecədir. Nəsə gəldik, gördüm Xəlildir, mənim, Səlimdir, həmənki uşaqlardır, 9 nəfərik. Səlim indi bələdçi kimi gedir, Səlim tanıydı, Laçınlıdır, dedi, mən aparacağım sizi. Nəsə düşdük arxaya, biraz aralaşdıq bu haraydan da, atışmadan. Gördük, körpünü də tutublar, erməni danışıq səsləri gəlir, sıqaya çəkilə, közəri gəlir, bildik, nəsə postluca tutublar bunlar. Səlim dedi, bir dənə yolumuz var, bir dənə düşən belə çayı keçin ama, biraz səhərdə açılsın, bir kəndə düşək, orada bir adres tapım, mən biləyəm də, da, tanıyam da, daşıya gedirək. Qınama olmuyor, Səlim də özünü itirib, hamımız özümüzü itirmişik, güllədən çıxan adam. Nəsə gəldik, keçdik, çay var idi orada, körpün aşağısında. Oradan keçdik, çıxdıq dağa, dağın külək yıxmışdı ağacı, kov kökünə deyək, yığışdıq, sudan da keçmişik, soyuqdan əsiyik, maroz da var. Həkəri çay idi ama? Bilməyəm, düzü yadımda deyil. Həkəri çay idi. Nəsə da dişimiz deyildi, səhər aşmalıyıq ağaçların, o ermənilər də görürük, körpüdədilər. Tutublar oranı, köpdən keçməyə xod yox, nəsə sudan keçmiş. Nəsə səhər ağarana da Səlim dedi ki, durun yedan deyə.
tutduq bir dənə dağı mövqeyi, bilmiyorum da haradı, mən bilmiyorum, Səlim bilir. Getdik dağı açdıq, düşdük, bilmiyorum nasıl kəndi idi. Bu kəndə düşdük, evdən bir adres tapdı, Səlim dedi, oldu da, mən bildim, gedən daşı gedəcək, mən sapab çıxaracağım. Səlimin umuduna qalmışıq, kim aranı tanıyır? Nəsə gəldik, nəsə o kənddə də bir toyaqsa kəsib, çörəyizi pişirib yolumuza, zadımıza da götürdük, elədik, toyaq düşə bol idi, hər şey qoyub gediblər mal qara. Amma hələ erməni gəl bu kəndə çatmıyordu, biz dağlarla bir tez çatmışıq. Beşinə oradan dönə eləyib, axşam tərəf bir dənə də çıxıb, gəliyik də Səlimin şotuna, gəliyik. Nəsə gəldik, çatdıq o Dambulaq kəndi var, Əhlimanda, Həzərgildə o kənddən idilər, yəki kənd idi. Oradan keçib gəldik, ferma idi, iki dənə ev var idi. Nəsə gəldik evə, əyin başımızı ölüyük soyuqdan, nasqıdan zaddan əyin başını bir şey götürək, peçi zadı qalayaq, sınaq. Axşamda erməni kənddə dayanmıyor. Heç kimdə gələn şeydir. Bunun yaxşıda qar yağdı. Dəqiqə də maşın yalan olmasın, bir 80 santim, 90 santim yaxın əvvəl qar yağıb, dəqiqə maşınıza gələn şeydir, bir arxaya nə olub. Nəsə peçi zadı qaladıq, oturduq orada. Bir iki dənə yenə oradan toyuq zadı kəsib, erib, pişirib, soğutma kimi götürüb. Çörək zadı var idi, qoyub getmişdi cəmat. Yəni yaşayış yox idi kənddə. Elə oldu, mən çıxası oldum, bizə də yatmamışıq, eləməmişıq. Yəni iki nəfər, bilmiyəm o uşaqlar, yəni adı yadımda deyil, məzari idi mi, müşrik idi mi, iki post qurmuşuq. Gözətçi qoymuşuq, bir dənə səsərlə bir şey oldu, bizə xəbər eləyin. Simenlə deyişir, siniyik peçin qıranda, qurulanıq. Elə oldu, mən bayra çıxası oldum, mənlə, bilmiyəm kimsə dedi, mən də çıxıyam, dedi, mən bir çıxanı yerdən gevdi də. Qapıdan çıxıb öyle qulənqəş deyidilər ola. Qara kağızdan ki şeydir. Belə soğal qabaqda mən gedirəm. Dönən silahzadı götürməmişəm. Silah da evdədir. Uşaqlar umudu olub. Bir də gördüm də qaranlıqdır. Amma sinəmə avtomat elə dirib qabağımda durub kimsə. Ya düzü qorxdum. Səsimi çıxarmaya başımın qaynası söktüm. Ay day atma biz Azərbaycanlı da olduğu kimi. Dedim Azərbaycanlıyıq biz Laçından gəlirik oyan mən. Yoxsa atardı kişi bəlkə də. Hayda siz kimsiniz, siz sualda avtomatlı yana, bunlar suyun içindən gəlbək, kişi də titri əsik, danışmıyor, əsik ancaq. Vaxtmış avaza dəyəndə sudub da. Hayda gəlin içəri, gəlin içəri. Nəsə dayı keçdi, peçin, böyə notu vurur, alma qaxından zadan uşaqlar çay zad qoymuşdu. Ondan bir sənə çay zad bura, kişi biraz özlü gəldi. Nəsə kişi içəri qoyur, mən keçən, qızı da var atasının yanında, Həcər. Həcər də gəldi, ağladı, can qardaş, siz kimsiniz? Mən dedim, ay bacı, biz Azərbaycanlıyıq, belə gəlmişik, belə mühasirəyə düşmüşük, bu cürü, bu cürüdür. Bu inandı. Heç də Həcər dedi ki, biz qardaşım da var orada, bacım da var, da sən ara səsini tanıyarlar da. Çıxdı, nə ki, bir Azərbaycanlı qorxmasınlar da, qaçıb getir, gəlsin də bizim yanımıza. Heç də Həcər də düşdü məndən, Bəkiri çağırdı qardaşım, uşaq idi orada, 16 yaşım olardı, nə olardı. Lalədə oyan daşın dalında gizləndim. Nəsə gəldilər, yığıldıq qaraçı evə. Belə-belə də başımıza gələn kimi danışdıq da biz belə Azərbaycanlıyıq, biz belə müasirəyə düşmüşük, gəliyik. Nəsə bunlar dedi, biz də belə gedəndə malqara aparıb gedəndə ermənilər rast gəlir. Malqara əlimizdən alıblar, biz də qabağa getmək odur. Qaçmışıq olan əlindən, gedik Dambulaq kəndindənıq. Da ölsaq da, qalsaq da, öz kəndimizdə olaq. Bunlar qaydılar, dalar öz kəndlərini. Dürəşir, bizdə belə biz yol getməliyik. Nəsə bu kişi də biraz ürəkləndi, daha biraz özünə gəldi. De, falan yerə gəldi, Kəlbəcərə ki, mən də yol tanıyam, aparacağım sizi, Allahın köməyinə gedək. Heç nə? Daha hazırlığımızı görüb, pişirən, düşürən, götürüb, evləşmiş onları yığıb, daha şey yol çıxdıq. O ünvandan bu kişi gətirdi, bizi çıxardı. Ora kimi Səlim gətirib bizi. Oradan da oyuna bu kişi, gəldik, düşdük başlı beykəndə. Üçü gəldik, gördük orada yaşayış var, evlərdən də qış vaxıdır, peç yandırıblar, odun tüsü çıxıydı, burada da yaşayış var. Ola bilər erməni də ola bilər, bizimki də ola bilər. Nəsə bunları ancaq bir cavanlar birimizi pakrova deyirəyə eləyə, çünki bu evin mühasirəyə alaq, dinşiyyək görək, nə dildə danışırlar, nədir işimizi bilək. Cəllət idi desən biri. Nəsə düşdülər bunlar qaba, iki pakrova deyirəm də 100 metrdən bir şeylik də, biz avtomatlı erməni olanda da, yəni atışacaq çağrı yoxdur. Bunlar işə gəlib çatıb, biz demişik Azərbaycanlısı papaq yerləyib. Bunlar papaq yerlərdə üçün tökülüşdük orada. Gəldik, oturduq, bunlar da bizi dindirdilər, kimsiz, nəsiz, tıxıb, belə-belə gəliyik.
mühasirəyə düşmüşük. Erməndə dağdan yandıraya gəlir kəndlər, dağda ata gəlirlər, dağda tökə gəlirlər. Necə elə ağsaqqallar edilər, yığılışaq abla, ağsaqqallar mı yığıldılar evə? Qopşu 61 nəfər olduq. Orada bir kişi, iki gün, üç gün sonra bir adı yadında deyil, rəhmdə getdi öz canını, yaşlı kişiydi. Ondan sonra orada dəfin elədik, 60 nəfər təmiz qaldıq. Heç nə olur, kişilər daha qoca, ağsaqqal kişilər məhsədə, maşın və içində sürəmi var mı, dün mən. Mənə bələdçi də verdilər, dilə geys binəyə filan yedir, maşınlarımız var, oradan götürün. Gəldim, buradan produktlar yığaq, çəkilməliyək, kahalara, dağlara. Mənim yaşlılarımız var, onların maşından çıxarmaq lazımdır, pasiya xəstələridir. Heç problem yoxdur, heç bizə at da verdilər. Yahya ilə getdik. Nəsə bir neyə getdim, maşın düzü xod deyə bilmədim, soyuq qış. Nəsə Yahya dedi ki, o yuxarıda uvaz var. Nəsə gəldik, qapı uvaz. Qədim dayı da bizə deyibdir ki, mən öz heyvanlarımdan iki dənə götürüm, yəni halal yiyək də, öz heyvanım, onsuz qoyub gedik də, bu aparacaqlar bunu. Nəşin gedək, o maşın da var orada, onu da qədim daha yahya edilmişdi, filan yeri uvaz var deyil. Nəsə gəl, maşın xod deyib gəldik, binəsində qədim dayını götürdük. Heyvan da qoyduq maşına iki dənə. Nəşin mən gələnə, Yahya da var bizdə. Mən gələnə, mən de bu, necə deyim, binə tərəfdən gəliyəm, ferma tərəfdən, o yanda kəndin girişidir. O yandan gördüm, bir dənə də uvaz o yandan. Və plaşatqalı yer idi. Bu uvaz məni görüb, reski pavrod alıb, bu dala qayıtdı, getdi. Nəsə biz də girib ora, bir balaca aşağı sağa dönəndə qədim dayıqın evdir. Qədim dayı da deyib ki, analığım var, onu götürmək lazımdır. Nəsə analığını da götürdük, maşına qoyub getdik, üç kahaya gəldim, uşaqlar dedi, biz belə-belə orada sən qabına maşın keçdi, o yanmıyım, gördüm onu, ağlıma gəlmir kim olar deyə. Nəsə ağlıma gəlməyib deyə. Üçün arvadı zadı gətirib evə qoyduq, elə iki dənə qoca arvadı idi, pasiya xəstəsi. Ondan qabaq o birilərini gətirmişdilər, mən bir o yadımdadır, qədim dayan analığını özü ilə gətirmişik. Nəsə iki göz ev idi dağın aşağı kağıdı, birində bu qoca qarılar, biz yəni düş-düş elədilər qızlar, yəni abedzad elədik, o yəni, yəni heyvan zadı kəsdik. Üçün bir azdan, iki saat mı deyim, üç saatdan bir də atışma düşdü kənddən, deməyə girəcəkdən qəbirsanlıqlara, evlərə ata gəlirlər. Yandıra tökə. Heç nə Həcəgil də dedi ki, biz belə də nə eləyək, heç nə eləyək, yığışan siz kahanı aşın. Ağsaqqallar da vardı, o yaşlı adamlarla, onlar tanıyır. Biz abi burada post quruyuq. Gələndə dar yolumuz yoxdur, da atışacaq, nəsə bir şey eləyəcək. Nəsə bunlar uşaqlar zadı götürüb, eləyib, o qadınlar zadı, bu ağsaqqal kişilərlə çıxarlar. Axşama kimi gözlədik, gəlçədən olmadı ora, yəni kəndin başdan girib qarət eləyilər. Dolayısıyla biz de gözləyib, oradan dala qayıdıb, gəldik kahaya. Cəmadın yanına gəldik, orada bir o yana gizlənə eriyə qaldıq. Orada su yalan olması bir ay kimi nədir qaldıq orada, bir kaha var idi, keçi kahasını deydilər nədir. Ama axşamlar düşüdük kəndə, produkt çıxarmağa. Axşamlar ermənilər kənddə dayanmıydılar. Gündüz nə var, qarət eriyib, apaq geydilər, axşama qorxuydular, nə dayanmıydılar. Axşam biz düşüydük evlərdən, yaşın dibində un olaydı, düyü olaydı, sıyırıb götürüydük. Yəni bir ac qalmayaq da özümüzə. Un zad gətirdik, sağ olsun Həcəyə girib pişirirdilər. Gətirib biz töküydük, onlar pişirib, şey onlar baxıbdı, yəni sağ olsunlar. Yəni olubdu, yemişdi, eləndin, eləndin, qorxu içində yaşamışıq. Beş nə? Daha oradan bunlar azalmağa başladılar, da bir yerə gəlmirlər, qarət daşıyıb qutarıblardı. Gec-gec gəldilər, bəzi texnikalar aparmağa, həm söküb detezat var idi, onlar söküb zavşas kimi. O ünvanın üçün orada 4 ay qaldıq. Sonra yerimiz biraz çətindir deyə, dedilər hansısa kahaya gedək deyə, həm kəndə yaxın idi, həm də biraz düzən idi, yaxşı deyə. Orada bir müddət qaldıq. Mən də uvazı götürüb o kahaya, İsmətgilin evdən qaz balonu, zad, xalça, zad, nəm, yorğan döşək uvaza yığıb uyla daşımışam, elə ona kimi erməni girməmişdə o kəndə. Mən bu işləri görüb qutarıb, maşın saxlamışdım, iki dağına da çay gəyib dərədə. Beş gün səhərlə düşüdüm, əvzümü yuvuydum, bələ maşında radiyoza da qulaq asıydım, bələ xəbərlərə da baxıydım, bələ Allah'dan idi bu, elə.
Sonra geldim ben Xəlilgilin yanına. Xəlilgilin yanına geldim, cavan uşaqlar ATN qalır. Biraz orada oturdum, nəsə xərlədim Xəlil. Mən çıxıyam yuxarı kahaya. Gedim Səlimgilin yanına, İsmətgil Səlimgil oradadır. Bunların maytifona qulaq asırlar, maytifondan tutma var idi, akkumulyatoru qoşub oxuduyduq. Şərait var idi, ha. Özümüzdə şərait qurmuşduq. Bunlar maytifona qulaq asırdı, mənimcə bezim də, nə qədər qulaq asan şeydi. Mən çıxıyam uşaqların yanına üst kahaya. Bunlar işte ortadadırlar. Kahalar çoxdur. Necə gördüm, gördüm Səlimdir, İsmətdir, Elşaddır. O Ələhbər dayıydı, qızı ilə, tacirəyini, tacirəyinin 2 yaşın, 3 yaş var idi. Bunlar bizim de piş düş orada bir şey. Qazızadı orada çıxarmışıq, heyvanızadı kəsmişıq, abedə nə mələb var. Demə, biraz gedim səminə söhbəzə deyirəm, vaxt keçsin. Öyle hundaydı, modülərə bir dənə çölə bax diyor. Orada da kahan qaban, daşına hörmüşüq, külək çevirmasın. Heyvanızı kəsəndə dərinizadı salıb külək vurmasın. Baxın bir de gördüm, Niva qalxıyor. O Nivanı mən görmüşəm birinci. Bunların hiçbirinin haberi yok, kahan içinde oturublar. Orada da hem çayın içinde uvaz var, uvazı saxlamışam. Hem de küçük gün çıkıp diye arvadlar uşaqların paltanızlarını yuvup taşların üstüne serbiler. Bunlar geldiler, baktım Səlim dedim, Səlim maşın geliyor. Dedim, ne maşın, ne danışın, dedim, oraya bak. Ama biz arada çayın üst tarafında mesafe var. Maşın görünür, geldi. İki tane soldat, bir tane şoför, qrajdansk, Niva. Dayan bunlar düşüb, o maşını da gördüler, pal-paltarı da gördüler. İndi ki hava üstü de mi çıkayım, nədir? Gördü, şübhələnir, burada yaşayış var. Çörek pişirən yerdir. Haa, çörek zor pişirir kızlar, tüstü zor, burada yaşayış, bu aldılar. Alan dedim, Səlim dedim, abi gelip başını getirecek. O iki nəfər soldat dayandı. Dayandı, Niva getdi, tək şoför. Səlim dedim, Səlim, sən biraz bizə baxanda olubsan da, optum var da sən, onda da RPK idi avtomat. Arışın ayaq koyup, bizə 5.45'dir. Heç, belki asaq oraya çatmaz, mesafe var. Dedim, Səlim, bunun ikisini atmaq lazımdır. Abla asaq, abdan çıxmaq lazımdır. Uşaqlarda xəbərə çıxaq, o getdi qoşunu, yüzdə yüz gətirəcək. Yüz vay, adam ağına gəlir, bu qoşun gələcək bura. Səlim de işini açdı, RPK-nı uzandı, mən de böyründə dayanmışam. Bunlar indi düşük uvaza tərəf, yüksəyi. Ki uvazın altına gitsinler, oradan açıb, pekan bulardı, nədir, vursunlar. Səlim bir dənə atdı, da vurdum, vurdum, mən də böyle baxayım, gördüm. Bu akrobat deyirlər, o vaxtlar mən eşitmişəm, bu ermənilər, akrobatı belə tombalıyla, belə edirlər. Bir gördüm, yumalana yumalan gəldi, amma obusu gəldi, uvazın altına, dala girdilər maşın dalına, uvazın dalına deyək. Amma mən deyirəm ki, buna deyildi o güldə, Səlim atın. Demək, Səlim vurdum, vurdum deyib, biraz ne elədim? Üstünə üç deyəm, keçdi, keçdi. 60 dolar bizim düz olan kahan içinde gel Elşadın kolundan gir gülle. Bunu deyən oradan biraz qorxduq, mən də qorxdum, məcursa da abi bizim gel başımızı kesecekler. Hə də bu olmadı, Səlim naraq, Səlim bir deyən doyam da boğazın dalına gir, hadi at maşına vuracaq, nə xeyri var. Bunlar indi mövqe tabi maşının altına hardan qoyublar, bunlar pekamı nədir? İsmədə nəsə güllə deyildi. Bu olmamı, hər şey var idi bizdə o. Atleşka deyək da, bintimiz, yodumuz, ehtiyatımız həmişə bizdə olub. O ilan vuranda boğan şılan zat. O da bunu qonun axbarıb gedik, nəsə bir küncə çəkib, daha güllə gəlib bizim kayaya girdi. Daşı atmadılar. Nəsə bunu sarıdıq, elədiq, o da bu olmadı. Tacirə də atasın, yəni uşaq da qorxub da, o da ağlaya durur, küncə vermişək, bam deyər uşaq, deyməsin bunu güllə də. Səlimdir, mənim, Elşaddır, İsmətdir, Yahyadır, Ələhbər kişidir, qızdır. Bir de kimsə var deyəsən, nəsə. Gördük, bu olmadı. Bunlar çıxdılar bir-bir kağıdan. Kağıdan dedim, bir 50-60 metr qalxdın, dala düşürsən önce daha. Bir laf kəllə deyək de, yaxınıq dala düşmü. Baxdım, gördüm, heç kim yoxdur, mən qalmışım. Qəzənfər də var idi deyəsən, səhv eləməyəmsə. Qəzənfərdə biraz ruhu xəstə, mən bilən. Çatıb, belə hani, ruhu xəstə adam idi. Heç nə, mən də bu uşaqlardan ayrılmıyam. Orada Elşaddır, İsmətdir, Səlimdir. Bunların yanına mən bir adım dala qoymuyam. Bunlar hara, mən də ora. Yadım mehribanlıq, yol. Düzü orada isinişmişik, nəsə, bunlar oturubdum, bunların yanındayım, pastayım.
Heç nə gördümə də olmadı bu. Bir an ona baxdım. Bir an onu gördümə də oldu. Aşağıdan qaz 69 deməli Sivyaz maşını nədir? Bir Ford çıxanı çıxarıblar. Üstü dolu erməni o maşın villiyə gəlir. Gördüm mən maşın gəliyordu. Bunlar da səs yoxdur. Mən də bunların dalınca çıxdım. Mən çıxana bunlar məni görüb tutdular məni gülləyə. Allah inanmayacaqsınız. Dörd tərəfimə gülləydi. Dinən bir dənə sahib deyimi. İndi Allah saxlayanı saxlayır. Bir dənə də limonka saxlamışam özümdən ötürü. Bir dənə yaralansa olsam yəsə bir yerə keçmir be. Açıb altıma qoyum sonra məhv olum. Təs kimi də indi ayaq üstə də qaça bilmirəm. İməkləyirəm. Avtomat da məndədir. Avtomatı qoyub digərlənə gedirəm. İki dedim. Üç dəfə mən limonka digərlənə düşdü. Avtomatı qoydum qaydım onu götürdüm. Limonkanı mən buraxmayam. Burcə mən yaralana bilərəm. Heç çıxdım yalı gördüm uşaqlar ucu aşağı çaya çatıblar. O üstdən aşağı demə bunlara çatım. Ucə qaçdım. Gündüz ola tez hava qaralan vaxt saat 4-mü 5-mü görmə gün batan kimi olur. Nə sonra özümü oradan buraxdım. Nəsə gəlib uşaqlara çatdım. Çatdım abezat eləməmişik. Acından da ölüyük. Heç bunlara gəlib çatdım biraz da çay yedi bazı. Oradan keçib oraya gedəndə gördüm 6 dənə heyvan var. Ey Allah qul qismət. Deyəm, acından da ölüyor, çörək suda deyilməmiş. Heç nə orada bir heyvan birini tutub kəsib, ancaq qabaq qol dalbudu götürüb, nə duzumuz var, nə çörəyimiz var, nə bir şeyimiz. Və biz İsmət haraya gediyoruz, çağırıyoruz, yuxarıda üst tərəfdə maqazin var bizim, yaylaq var orada. O maqazinə getməliyik. Gördük, gördük, işin getdik o heyvan budunu, qolunu götürüb, gəlib orada taxta maqazində, biraz oradan buna taxta zat dağıdı, verib, ocaq qalıyıb. Şampulları ət elə belə keçirir vaxtımın şampullarını. O istəyir ki, özümüzə ya da dedim, ha keçin yox, acıq. Ya abi deyəm, biz abdırqın üstündəyik. O vaxt dedim, atışma olub. Beş gün gəldik mağazinə. Uşaqla oturdu. Ocaq sağa qalıb, kebab çıxan çıxan var. Nəmi uzanan, taxtaların üstündə de. Mən də biraz uzandım, gördüm, küləy dağıdı, böyrüm başım, ağrıyor, ölüyəm, gətə bilməyəm. Bir küləy var. O yapıq apararam, deyək ki, vıyıltı ilə. Nəsə, ocaqda içərdədir. Bu mağazinə qabandı, kvadrat, setka deşikli, dəmirdən nə var? Dəmirdir, xıda deşiklidir. Belə bir müadilə gətir oradan, bax öyle. Mən də şey edəm, özümün asılı, nasıl deyil. Oradan baxayım qabağıma. Bir qar yağı, bir ləzzətli qar yağı. 15 dəqiqə oldu, hər tərəf ağaq bax. Özüm oradan fikirə gedib, baxıyam da oradan. Bir de gördüm öyle kabamdan bir karaltı keçdi. Mən içeriyim çöldən ha. Ha böyle taxtatdı. Kabamdan bir karaltı keçdi öyle. Uşaqlar çevirdim ha. Sakit danışmayın. Bək erməni de danışmayın. Bir iki saniyem keçdi. Bir de Səlim Səlim çağıran səs geldi. Lale. Həcərin bacısı Lale. Kapını açdıq. Ay Lale ne sen hara bura hara. Ne edirsən abla? Döç abla geldim. Kömək lazım. Ne olubdu? Biz bizi girov aparıydılar ermənidə. Güya orada birisi deyib, Azərbaycanca danışıblar. Qorxmayın, yaxşı hoca bizim əskərlərə yımaq bişirəcəksiniz, nə? O yandan birisi qayıdıb deyib ermənidə, Azərbaycanca. Görürsün başınızı nə olacaq? Qız şahadı sərmayə vəzidə. İki oğul da yanındaydı. Hava bilgi. Biz bizə kömək, biz oradan qaçmışıq. Maşına mindirən yeri, mən dumana düşüb və çizgiyə. İndi bunların başı qarışıq olub. Nəsə o qismətdir də dərə yuxarı qaçıblar bunlar. Lalə, Sərmayə bacı, bir də iki oğlu. Qaçanda bunlar daldan buna güllə atarlar. Deyər Sərmayə bacıya. Daldan atıblar erməni. Bunlar çizgiyə qaranlığa düşüb, bir də Allahlıq atıblar. Qismətə deyib Sərmayə bacı. Burada uşaqları xırırlə, dağıtı eləyə, Laləzad özü kömək eləyir, yarıya kimi dağıtıb gətiriblər. Nəsə bunların başı qarışa, bunlar yaddan çıxa, bu da dərə ilə qalx, gəl çıxdı, Laçınlı deyil, elə Allahlığa gəlib tapıbdı oran, qisməti. Nəsə gəldi, biz Səlim gidirdi, biz bizə kömək, Sərmayə bacıya güllə deyibdi, qan itirifdi, halsızdı, ucə dağıtıb gətirə bilməyik. Abil gildə yanındadır, heç bilməm, bizdən kimsə getdi, iki nəfərmi, üç nəfərmi, Səlim dedi, deyəsən, səhv eləməyəmsə, biri zəllad idi. Cəllad idi. Biz kim nəsə bunlar kömək getdilər. Bir 20 dəqiqəm keçdi, nə 40 dəqiqəm keçdi, bunlar gəldilər. Heçin daha yığılışı bura, ocağın bir sinişi veriyib. Bizim də Afsiyaskivin okumuz vardı, İsmət götürmüşdü onu.
Səhərdir, yer ağrandı, qəşəngdə qar yağıb. Aşağımız da Qaraçanlı kəndidir, mağazanın arxı tərəfi. Üstümə binokulla baxır, bir de məni çağır, dəfiz ilə zabra gəl, nədir? Dedi, abda cəmaat var, nə cəmaat var? Dabra gəl, binokulu verdi, baxa buradan. Səhərdir, yer ağıran vaxtı çıxırlar. Baxdıq, gördük, bunlar gəlir evdən, kənddən çıxıb. Meşəyə girirlər, yol qalıqdır. Palatkanın altında otururlar. Dedi, 100% bunlar biz kimi mühasiyyə düşənlərdir. Bunları tutmaq lazım, görək bunlar kimdir? Nəsə da düşməliyik, orada yiyənimiz, içənimiz, heç nəyimiz yoxdur. O iki dənə ət qalmışdı, orada gedibdir, nəsə. Tutduşaq, səhər düşdük. Düşüb kəndə, bunları tutduq, bunları da 18 nəfər, içən iki dənə soldat var idi, əl avtomat. İki qoca qarik qalan bu uğurma kişilər idi. Heç nə bunlar, siz kimsiniz, bunlar dikəbiz, hara getmişik postları, güclü keçə bilmiyik. Post güclüdür, keçə bilmir, atıyorlar. Ses ara, ayaq səsində nəsədir. İndi gəlmişik, bir miğara gedəcək. İndi burada gecələr çıxıb kənddə yatıyıq, yorğan döşəkdə evdə. Səhər tezindən çıxıb meşədə gizləniyik. Səhər erməni kəndə gəlir deyə çıxıyırlar. Kənd də bulanın kəndi deyil, ayrı bir kənd də gəlib qalıyırlar. Nəsə, qoşulduq bunlara. Səhv eləməyəmsə, bir həftə kimi. Bunlarla axşam çıxıb kənddə yatıyıq. Səhər tezini çıxıb çadırın altında oturuyuq, göy palatqadır. Bir gün, üç gün, beş gün daha yımamızda un da vardı, tabi qızlar, acayi qızlar pişirirlər, damdazadır, qaranlıqdır, ocaqlar qalıyıb, sac var, sacın üstündə çörək suya pişirirlər. Çörəyimiz, adımız var, iki küçük yiyyıq. Dünən bir günü yaxşı qar yağdı yəni. Çıxmadıq. Ədiqlər, nə qədər adam bezidir. Dıqı da buraya kim gələn şey deyil daha, qar, babat qar yağdı. Buraya maşın gələn şey deyil, ya adam insan gələn şey deyil. Bir metrdən yuxarı qar yağıb. Bu uşağın da bizdə güllə deyən. Çıxırı harayı götürür, indi anası kirdə bilmiyik. Amma içəri evdədirlər. Mən çıxdım Aynəbənddir, iki mərtəbəli evdir, hündür. Çıxıb Aynəbənddən özüm üçün baxıyam, dedim, mən də vərdişim nədir, mən baxıb fikirə yediyəm. Bir de gördüm aşağı tərəfdən iki nəfər saldat gəlib girdilər evin altına. Uşaq da çığırıb, yaşayış var, bilindi. Mən dedim yəqin ki, onlar amma ayrı qalıyor. Biz ayrı, biz gələn ayrı qalıyıq, ayrı evdə. Onlar ayrı qalıyor. Dıqa, yəqin iki nəfər olan içində kimsə çıxıb, nə un maxtarı, nə axtarı, nəsə çıxıbdır da, gəzirlər qara görə. Sonra dedim, olmaz deyə. Dıqa, bir dənə yunda öyrənək. Bizdən üstəlik evdir, nəsə düşüb gedib orada, nə süçələ çıxdılar, yox, biz abudan çıxmamış süçələ, abudan olmuşuq. Nə olub, dedim, bəs belə belə, iki nəfər gəl, evin altına girib, dünşib, birdən belə qaçıb getdilər. Ay, bu da olmadı, nə eləyək, nə eləyək, yığışlanıb oradan. Dur, daha qayıdıq təzədən, gəlir ucaq, əmək kəhamıza, atışma olan yerə. Dari yolumuz, ara gedəcəyik. Gedək oyaq orada, nə var, nə yox. Heç nə ünvandan çıxdıq. 18 nəfəri bizə qoşuldu, gəldik dağın yarıya çatan da ucu. Dağ ucu çıxmışıq, yarıya çatmışıq. Kənddən bir aralanıb bir de gördük. Yandırıyla ev eşiyi, o tayalan zadı, ermənilər ucu giribdir, biz axtayla. Yandırıb tökülür. Heç ki, bunları qara geysiz, bunları bizə nə mi, İspanakədə mi gedəcəyik, Yerevana mi gedəcəyik, bilmiyik. Əbə biz də dedilər, yox, nəsə biz aparmadılar. Siz gəldiniz, biz abrı var idi, abrı da bizlər, bə oyan bir an. Yaxşı geyiş gedin, bizə gedik, özümüzkilər axtarma. Təzədən gəlib mağazına qalxıb, mağazına besləyə deyib, təzədən getdik kahaya. Kahaya yox, estağfirullah. Qədim dayım binə tərəfə. İndi sərmayə var, yoldaşından ayrı düşüb, qaynatasından ayrı düşüb, bir qızı da ayrı atası inandır. Bu sərmayə var, deyə durur ki, Eşad İsmətgilə. Bilik dedi, mənim kişi deyə ələ keçə bilməz. Mənim kişi arası kahalardadır, axtarmaq lazımdır. Böyük üçün axtarmaq lazımdır, Səlim İsmət Gizad gedib, Səlim 4 nəfər. Də biz də orada dayandıq, qalaca kolluq var, dağında gizləyib, oturmuşuq, yəni açıqda yox, gəzib görərlər. Dedim, mənəcə bəlkə gəzik. Dıq edib, siz gedirsiniz, dedi, qaçaq nəbin kağıdı olacaq, sərmayə bacaq, elə dedi, elə də oldu. İsmət Gizad gedər, Səlim Gizad. 4 nəfər deyəsən, getdilər bizdən. Dıqa gələndə papaq yerləyən bilaxdır, yəni qorxuya düşməyək. 4 nəfər bizdən gəlib, gələndə görək 6-7 nəfər gəlir.
papaqlar yerlədə sərmayə gör yoldaşın. O da əhliman da aid desin. Nəsə, gəldilər, tökülüşdülər. Və görüşmək, ağlaşmaq, eynəbiyyənədir. Haradası dilə bir qaçaq nəbin kağıdı, durun, gedik oru. Nəsiniz, durub gəldik oru. Gördük bizim uşaqlardan da, sən bayaqdın adını görən boydan inmadan idi. O da var, Məzahir Gilzad da bunlarlandı. Siz də deyəsən olayını. Siz bizim yanımızda olmuyoruz. Məzahir bizim kağıdı olmuyoruz. Bizim kağıdı olmuyor, kaçak nəbidi olublar. Biz sonra durup oradan gelmişik, oraya, ulan yanını da görürük. Hemen o koca kişi de oradaydı. Atası deyək, əhlimandayın. Nesil orada da bir hafta kimi kaldık, gördük, burada şərait yaşamağa deymiyik. Qardan yağandı, damı içer, su oluyor. Yani şəraitsizdən de çok tikdi. Böyle üzülük de odun getir, un getir, kartoşka getir, yok, podium çıkmak var, uzaq tikdəndir. Ben oru məsələdə olundu, dediler ki, şahın aşağıda kağıla bu gəl, o kağıya. Kağıda da biraz bax qalıb. 5 kilometr var, rahan da olur. 5 kilometr yok. Mən yorğan döşe çıxandı, çənəm dizimə deydi, elə podium deyəm sonra. Meşokları getirəndə. Bir adamın üstündən yarım meşok kartuşka götürüyor, biri un götürüyor. Baxıyıq da odun götürən kim elə. Nəsə yaşayışçı hər şeydən deyəm. Üçün de, nə danışma, oraya kimi gəlib. Sonra qayıtız tərzən o qırığın açıma düşən kahya. En çok ha, oraya geldik, sonradan gelmişik. Ara sonra yalanırsa bir ay sonra dediler. Meydəri bastırmışsınız. Dedik meydəri ki, el deyim yani. Çünkü raziyet qası gelir, ermen baxara biz burada bir meydərimiz var, duruyor mu? Biz de korkuyuk axı, götüm aran dedi, götürür, gelir baxar yoxdur, Rezaqla burada yaşayış var. Ermeni ne, nedir ki meydə? Biz Azərbaycanlı götürüp bastırırdı. Ona göre deymedik. Maraz da var idi, qar var idi. Yani bir de meyit xarab olmamışdı. Çünkü gelip sonra bir ay yarımdan mı geldik? Ne deyip gelip görüp da ermeni de çekilip de yoktu. Ne kadar vaxt ermeni de aparıblar her şeyi. Ne edecek ermeni? Üçünü olardı. Sonradan bildik 13'de meyit oldu desen 17 kirov desen. Koca qarlarca da apardılar. Yaşlı arvatları. Qaldıq işte 30 nəfər təmiz. 30 nəfər de gəlib çıxdıq. Maşınları, texnikaları hamısı apardılar. Hamı texnikaları, hamı getdi. Nə var apardılar. Ev, eşyalı dolabıcını stol koyup çıxıb gediblər, içdiblər, gəliblər. Her şey duruyor, gəlib, toyuq, cücə, mal, qara. Bir ayın başım, gəlib, ayaq yalan kaçıb gediblər. Iş. Bir yerde mən rast geldim o camışçılıqda. Çörüyü yolunu ortaya apara bilmir, ağır mı? Yarım meşah çörüyü yolda təqib getmişdilər. O da bize kısmet oldu, götürüp orduk eşini. Yani öyle, hiç ne para bilmiyorlardı. Toyuq, cüce, malla, mələşiyle, bir günlü kentte. Yani çətinlikleri gördük. O bir ay yarım məkardan sonra o malqara sözü gelip inek kalır, onu danır. O axıra kalan bir inek. Öyleyse onu da bilmiyorum, kim uşaqlar gider. Görevlere vermeni ineği getirip geliyor kentten. Oradan getirdim mi? O vakitim ben mesela xəssəq olmalıdır. Kulağını kesip, orayı bağlayıp çıkıp gider ermeni. Gelip sabah aparacağım diyem nesil ne fikirdir, özleri bilir. Bizim uşaqları da onu götürüp getirip biraz saxlayıp. Bizi gel mamızı bir hafta deyorsan. Onu kesip orada yiyip geçin. Yolumuza götürdük. Ne oldu heyvanı yiyiduk, su çıxdıq geldik de. Axırda çıxdıq oradan. Ya haberleri kulağa astıq bir gelip çıkmışıq Reşad İsmet gəlin siz. Yani parolla bir şey yaratmışıq da orada bizden qabaq gələnlər var qədim daha yer. Onlar demişdi Bakıya gidəcək. Nətər dedilər o, nətər verirlər o. Ne? Neyi? Onların gəlməyini da əsistən salamat gəlməyini buna göre nətər dedilər, xəbərlərdə dedilər. Bizim? Qədim kişiyi. Bizim el olmadı da, bizden de başka tabun kalan uşaqları var idi. O qadim kişi de var, İspandiyar kişi var, onun qaynı idi. Onlar çeri-çeri biz sonra tapmışdıq. Yox, o sizden qabaq gələnlər deymişsən, gəldilər radyoda. Gəldilər onlar bizim kahaya. Məsləhət elədik, tıx belə belədi. Dedilər, ağlabatan işte, getmək çoxluqdur. Erməni postundan keçəcəyik, daş digirlənəcək, səs olacaq.
Luçu biz çıxıyoruz, sizden iki nəfər bələdçi bizə verirsiniz, tətər çayına kimi cəllad getmiş deyə sandırdı iki nəfər. Bələdçi kimi iki gündən gəldilər. Yolu göstəririk. Da o əsas oranı çıxandan sonra rahatdır da. Düşüşü taş kesinidir. Bunlar bu planı biz de ne elədik ki, bir qədim daha edirdik, adreslər götürdü, mən də adres verdim. Hamınızın qeybi evinə deyəcəm, xəbər verəcəm, bir sağsız, salamazsız. Biz de sağa çıkmışız, biz geleceği Bakıya radyo kuruşağım bir nedir, haberler hemşire kulağı asıydık, biz de hakimiyyatına radyo var idi, kulağı asıydık. Üstündən 10 gün mü keçmişdi, ne keçmişdi, bir eşitdik, orada parol ile demişdi, İsmet Erşad. Çıkmışız, gəlin, şu orada neyimiz var, orada oturur, heyvanı da kəsib edin. Bu haberler işte, bunlar sağsa olmaz, çıxıblarsa, postlar demeye biraz zayıflık deyir mənimlə yani. Bizim de bələdçilər aparmışlar, iki gündən qayıt gəl, onlar belə gecədən gecəyə gəlib çıxdıq. Çıxdıq Murovun ayağından görürük, şəhərdir, işıq görürük 9 aydır. 9 ay işıq görməmişik, 5 ay döyüşdə olmuşuq, 4 ay mühasirə. Görürük, alışan güncəri yanı. Düzgün işin düşüq. Bu arada bir çoban var idi daha da, qoyun otaydı. Qəb çoban deyil məndəsə, qorxudan da, nə bilir qaradır. Yenə özümüzə inam gəlmir ki, Azərbaycan ülkeş, Azərbaycan tərəf. Tıxa bir çoban da onda tutaq görək nə deyə arar. Nəsə onun uşaqla tutar. Deyək ki, mən baş kəsənin harasısa. Yadımda deyil. Sizi bilər. Bilməyəm, yadımda deyil. Özünü tutduq da, səpələndiq kəndə. Hələ bir evlərə gibi pendirdən, çörəkdən. Sağ olsunlar, birini dindirdilər, danışdılar necə olur, nə tər olur. Bunlar da biraz danışı verir. Sonra bizə tutdular avtobus. Avtobusa mindik, xəstələrimizi, zadımızı gətirdilər. Birinci apardılar, dilər, qospitala. Yaralılarımızı zarımıza apardılar, biz de soldatlar kalıp getirdiler sonra bizi Gəncəyə 109 polk idim neydi orada silahlı azad təhvil verib. Bundan sonra üçün çıxıb oradan bir gelmiş. Üç gün, üç gün Gəncədə üç gün bizi saxladılar, qaçınsada qəşən yedirdilər, içirdilər, çimrizdirdilər, elədilər. Dedilər Sürət Hüseynov gəlir. Siz bu kadar kahramanlık edibsiniz, size milli kahraman adı düşük. Bizi durdunuz, gözle gözle, gözle gelsin. Bizi Sürət'in dersine gün zavadından yetmişdik. Öyle oldu, dediler ki, Sürət Hüseyin başı karışıqdı, Ağdama ermənilere girip getdi orada kırıcılığa kaldırmaya geldi. Da biz de ne kadar dözücük, üç gün dayanmışıq. Gördük başı karışıqdı, bunların da biz üç uşaqlar yığılışıb. O polis değil mi, qayıtçısı? Ama 109'un binanın qabağında qayıtçısı var etirası. Onlar da maraqlandı. Bir-bir bizi götürüp dindirirlerdi, kuruq yaradıb. Mesela bu polis de bize düşmüştü kısmet. Bu danışdıq buna, buna maraqlı geldi. De işleyemdi, bizi az alabilseydim, sizi mən aparardım. Aradan sus, bunu qalxdım. De izaz alabilseydim, qalx, eşitmişəm, yaxşı yer istedim, duyuyorum. Ben tamam. Dedi, bir dana gördüm, izaz alıp gelsin, sizi mən aparayım. Aparsan sağ ol, varım. Neyse bu getdi, icazı alıp geldi. Deyəsən birinci gələndə işe atılmadı, icazı alabilməyib mi? Adam mı tapıyıb? Sonra Bəxtiyaryan oğlan var, hərbi polis idi o. Sağ olsun. Geçen o qabaqda durdu, çörəyimizi zadımıza sonra. Gələndə də adama 100 man pul da verdi, o Rus pulu idi deyəsən. Adama 100 man pul da verdi ki, gedin avtobusuna. Geçen oradan taksiye oturup, bazıla gələn, gəlib qayıçısı çatdı daldı. Marqat edib saxlatdı. De icazlamışam, mən sizi aparayım. Mən idim, Xəlil idi, sən idin, bir de Ədalət. Dördümüz, Zərdə bu günü ayrı gedib, bu günü ayrı gedib. Bu da elə planlaşdırdı, mən aparayım da, icazı almışam, sağ olur o. Dedi, onda birinci qaxa gedək, sonra Nefçalıya gəlir, mən belə uzaq olayım, da içeriz. Qaxa gedəndə rand olayım. Qaxa sizi düşürərəm, sonra qayıdıb uşaqlığa düşürərəm. Bir problem de necə sən, git, çatdır da bizi evə. Veri olub, maşına oturub. Gətirir sağ olsun, olsun. Gəldik, düşdük bura. Birinci bizə müşfik de, ədalət de bizə gəl. Bir həftə de bizə saxladmış, Allah getməyə qoymadım. Rəhmət yatam da dirəndə, gəlib siz dayanın belədir. Düşün. Ha, o qayıçısı icazı almış deyəsən. O da bir həftə demişsə icazı almışdı rəisindən. Elə oldu, axşam xəbərlərini əmin deyərək, xəbərlərə baxma. Alt tərəfdə oturur bizim oturur. Olan kocalar ancak haberlere dinşiydi. Ya gedek, aksakaldı ikisi de.
Bir de xəbərlərə baxaq görək nə var. Nə xəbərlərə baxanda baxa görə də bula həmən bu da adamlıymış qayçısı. Gəldi ki, yo, mən getməliyəm, abi ki, sən icazə alıbsan, dedi, yo, mən anam, atam, Ağdamdadır, ermənilər üzrə, biz olan kəndə girik, mən onları gelip çıxarmalıyam. Heç nə daha saxlaya bilmərik, dedi ki, getməlidir də hocam. Nəsə, daha gecə oydu, bunlar da məhzizə dayanın, fırlama, pramayı geçsin, daha Ağdamam geri yara girin, nəsə. Bunu da bizim pavilyon var, oradan yola salıb, görüşüb eləyib, çıxdı, getdi.